Demek 43 yaşında xəstəmizdi. 43 yaşında xəstəmizdi. Bizə mədə çıxacağının obstruksiyası ilə, yəni tümörə bağlı daralması ilə elə bizə gəlmişdi. Bu gördüyümüz mədədir. Bu da mədən çıxacaq. Burada da büzücü əzələ var ki, buradan da 12 barmağı, bağırsağa qidalarımız gedir. Bu da bizim mədəmizdir. Bizi gəldikdə burada xəstənin belə çıxacağını daraltmış bir böyük bir şişi var idi ki, hansı ki o özü də mədənin genişlənməsinə, səbəb olmuşdu. Və buradan ağız vasitəsilə gələn qida qalıqları qalırdı, ötürmürdü və xəstənin kiloqramında azalma var idi. Qan dəyərlərində, qanda düşmə var idi. Xəstəni biz dəyərləndirdik və alınan qərarla bir əməliyyata şans verək. Çünki bu xəstələrin ətrafında da limfa düyünləri vardı. Belə halda məsləhət olardı ki, biz birinci kimya verək, Amma verə bilmədik. Birinci əməliyyatı almaq, xəstənin müvəziyyətinə görə əməliyyatı alası oldu. Və əməliyyatı aldıqda da burada artıq böyümüş limfa düyünləri, ətrafa yapışıqlıq, mədə altı vəzinə yapışıqlığı qeyd elədi. Ona görə biz neyin edik? Biz bura nazik bağırsaqdan bir körpü gətirdik belə. Göründüyünüz kimi bu nazik bağırsağı iyiyən gətirdik. Burada rabitə yaratdıq. Artıq buradan gələn qidalar, mədənlə təbii 12 barmaq bağırsaqla yox, burada stop olacaqdı və buradan körpüdən gəlib gedəcəkdi bizim bağırsaqlarımızla gedəcəkdi və xəstənin qidalanması bərpa olacaqdı. Və xəstəmiz də sağ olsun, həkiminə inanan, həkimin sözünə çıxmayan bir xəstə idi. Biz bərpa elədik, xəstənin kiloqramında bu səfər artış oldu, qan dəyərlərində artış oldu. Xəstə 6 kurs kimyoterapiya aldı, Və xəstəni təkrar bizə gəldi. Radiolojik olaraq kompüter tomoqrafiyada artıq biz burada kiçiltmə görmüşdük. Yəni kiçiltmə görmüşdük. Amma yenə də açardı xəstəni. Peritonda yayılım olsaydı və başqa bir yerə yapışıqlıq olsaydı, hansı ki kompüter tomoqrafiyada görmüyük, biz bu xəstəni əməliyyat etməyəcəkdik. Xəstənlə də danışdıq. İkinci şans olaraq buna da second look deyirlər. Yəni ikinci baxı deyirlər də. Yəni ikinci baxın, biz dedik ki, açaq baxaq, əgər dezeksə mümkündürsə edək. Xəstəmizlə buradan da çox, necə deyim, bizdən çox yaxşı işlədi və xəstəni bugünkü əməliyyata aldıq və əməliyyatda, rəhman, və xəstəni əməliyyata aldıq və əməliyyatda həqiqətən də mədənin çıxarılmış işinin kimyoterapiya bağlı olduğunu, kimyoterapiyadan sonra bu daralmanın keçdiyini gördük və biz bu hissəsini çıxarmış olduq. Və çıxarmış olduq. Və buradakı körpün də həmin şəkildə qalmış oldu. Və buna paralel olaraq da ağırlamış incə xəstəmizdə limfa düyünlərlə bərabər böyük piyliyi də az qalmışdı. Onu da çıxarmış olduq. Və bu tümör göründüyü kimi, bu da ətrafındakı limfa düyünləri sol mədə arteriyası tərəfindən bir dəyə də paket ayrıca çıxarılıb. Və əməliyyatı belə bitirmiş olduq. Və düşünürəm ki, bu xəstəmiz bu əməliyyatdan çox ciddi fayda görəcək. Və xəstəliksiz və əməliyyatdan sonra sağ qalma bu əməliyyatın çox ciddi faydası olacağını düşünürəm. Bugünkü xəstəmiz haqqında bu qədər. Növbəti xəstələrdə görüşmək üzrə.